Dizinə heyfim gəldi, bu sevirdin bir nadana. Bu sevirdin bir nadana. Özünə heyfim gəldi, özünə heyfim gəldi. Özünə heyfim gəldi, özünə heyfim gəldi. Özünə, özünə, özünə heyfim gəldi. Özünə, özünə, özünə heyfim gəldi. Ağrılar qəlbimi sıxdı, dilindən bir yalan çıxdı, sözünə heyfim gəldi. Yaman yedəkən tarıxdı, ağrılar qəlbimi sıxdı, dilindən bir yalan çıxdı, sözünə heyfim gəldi, sözünə heyfim gəldi. Özünə heyfim gəldi, özünə heyfim gəldi. Özünə heyfim gəldi, özünə heyfim gəldi. Özünə, özünə, özünə heyfim gəldi. Özünə, özünə, özünə heyfim gəldi. Yaman yerə can darıxdı, ağrılar qəlbimi sıxdı. Sözünə heyfim gəldi, yaman yerdə can darıxdı, ağrılar qəlbimi sıxdı, dilindən bir yalan çıxdı. Sözünə heyfim gəldi, sözünə heyfim gəldi. Təşəkkür edirəm əziz musiqiçilərim. Çox gözəl, minnətdaram sizə bu gözəl nəğmə üçün. Təşəkkür edirəm əziz tamaşaçılarımız ki, bu saatda, bu vədədə bizimlənsiz Azərbaycan televiziyasının mədəniyyət kanalında bizim danışır musiqidə hər birinizi, əziz tamaşaçılar, xoş gördük. Xoş gəlmişsiniz bizim efirimizə, səfalar gətirmişsiniz. Bəli, eşitdiyiniz kimi, gördüyünüz kimi ilk olaraq bu gözəl musiqiçilərimizin Şərqin Bərqi heyətinin müşahidəti ilə bir Tahir Əkbər nəğməsi ilə başladıq. Sözləri Hüseyin Arifə məxsus idi.
ilk ifaçısı da bizim dəyərli sənətkarımız gözəl Zeynəb xanım xanlar və repertuarından səslənmişdi bu mahnı. Bugünkü qonağımıza gəlincə isə çox gözəl qonaqlarımızdan biridir. Uzun zamandır teleməkanda görmürəm. Deyəsən başı qarışıb pedaqoji fəaliyyətə, çünki ifaçılıqdan əlavə pedaqoji fəaliyyəti də var bu qonağımızın. Kimdir? Bu saat söyləyərəm sizə. Beynəlxalq müsabiqələr laureatı, eyni zamanda Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin baş müəllimi İntiqam Kərimov. Yeah.
Çox sağ ol İntiqam. Təşəkkür edirəm. Xoş gəlmisən əzizim, xoş gəlmisən. Sağ olun. Nə gözəl, nə gözəl, gözəl mahnı. Ömrümüzü bir 60 ildən sonra yaşasaq bəsdir. Hə. O nə mənada dedin? Biraz açmasın deyəsən. Çox deyil, bizim ömrü illəridir. Hə, sözə. Deyirəm 60 ildə yaşasaq indidən sonra bəsdir. İnşallah, Allah gözəl, xeyirli günlər qismət eləsin. Sağ ol. Sənin timsalında bütün xalqımıza deyirəm bu sözləri, bütün gözəl insanlara söyləyirəm. Çox gözəl bir mahnıdır. Aldın, apardın bizi o illərə. Mənim 87-88-ci il. Aha. 87-88 deyirsənsə, deməli İntiqam bu mahnını ilk dəfə siz oxumusunuz. Ekspres qrupu Lyova Yelisavetski aranjman eləmişdi. Mhm. Mən də Ekspres qrupunun solisti idim. Bəli, və nazirlikdə qeydiyyatdan keçir. Mikayıl Vəkilov, aha, Səlim Həqqi, İntiqam Kərimov. O vaxt mahnılar, o vaxt mahnıların sözlərini Elçin İmanov qeydiyyatdan keçirib, bəstəkar. O vaxt bədii rəhbəri idi bizdə. O ansamblın rəhbəri də öyledir. Ansamblın rəhbəri əvvəl Tofiq Babayev idi, sonra İlyova Yelisin. Tofiq Babayev Bakını yazan. Bəli. Bakı mahnısını. Mən 9 dənə mahnısını oxumuşum Tofiq Babayevin sıfırdan. Hələ 77-ci ildə mənə mahnı yazmışdı. Bəli. Caz-rock stilində nə eləyim? Getdim əskəriyə, sonra əskərlikdən sonra 4 il Varunucda filarmoniyanın solisti oldum. İttibatlı Bakıya gələn kimi mən konservatoriyaya gəldim. Gələn kimi məni tapdı, gətirdi, Ekspresin rəhbəri idi onda ora. Bəli. Bu mahnı onda deməli sizdən sonra oxuyub Karvan qrupu. Yox, Karvan mən bu mahnı oxuyanda yox idi axı. Aha. Yox idi. Amma bəstəkarım Mikayıl Vəkilov idi. Yəni belə çıxırdı sizdən sonra ifa. Bəli, bəli, mənim adımdan qeydiyyatdan keçibdi. Baxtin, Yevgeniy Baxtin və Tamila Ağameyeva. Məndən sonra çox adamlar oxuyub, hamısı da gözəl oxuyub. Heç kəsi mən Tamila Gildə gözəl oxuyub. İlvar Xəyal da oxuyub yadıma. İlvar da oxuyub. Cavan uşaqlar da var, çox adam oxuyub, hamısı da. Mahnı o qədər gözəl mahnıdır ki, bunu pis oxumaq məncə ondan sonra oxumamaq yaxşıdır. İntiqam, siz elə oxuyunca mən fikirləşirəm beynimdə, musiqiçilərimizə də hər zaman deyirəm də, bax bu gözəl musiqiçilərlə işləyirik bu proqramda, tədbirlərdə. Hər gün fərqli yanaşmada oxumaq olar bu mahnı. Bossa ritmində, başqa yanaşmalarda olar. Karvanda biraz başqa səbkidir. İlqarda biraz başqa səbkidir. Mən ilk rock oxuyan adamlardan birisiyəm də Azərbaycanda. 77-ci ildən başlamışam. Amma gözəl mahnıdır. Necə də oxusan, çox, çox doğru necə də oxusan yarayacaq. Mikayıl müəllimə burdan salam olsun. Salam sözləri, olsun. Səlim Həqqi rəhmətə gedib şair. Sözləri Səlim Həqqidir. Bəli. Allah rəhmət eləsin. Necədir işlər? Haralardasan, neynirsən? Vallahi, bu İncəsənət Universiteti deyəsən zamanını çox alır. Yox, yox. Yəni efirlərə dəvət eləyirlər, heç şikayətim yoxdur. Tədbirlərə də çağırırlar. Amma çalışıram hər yerə çatım da, amma dərsi heç buraxmıram. Yəni uşaq, mən istəyirəm ki, bilirsiniz, bir söz deyim, bəlkə məni qınayacaqlar. Biz özümüz bilmədən 60, 70 və 80-in əvvəlləri Azərbaycan musiqisinin, mən öz subyektiv fikrimi deyirəm ki, qızıl dəvrini yaşamışıq. Həm bəstəkarlıq məktəbini, həm bəstəkarlıq məktəbini, həm ifaçılıq məktəbini. Hələ də qaynaqlanırıq o illərdə. Bəli. Ona görə də istəyirəm ki, uşaqlar, hansı ki dərs keçdiyim uşaqlar, sonra istəyər gedər toyda oxuyar, restoranda nə istəyir oxusun, amma bunlar hamısı italyanca, ispanca, fransuzca caz oxusun. Bilirsiniz, caz standartlar bilsinlər, pop bilsinlər, rock bilsinlər, sonra nə istəyir yeni oxusun, savadları olsun, musiqi mədəniyyətləri olsun. Bilirsiniz? Çox doğru deyirsiniz, bəli. Mən bunun üçün çalışıram, iki səsli oxumağı öyrənsinlər. Mən bir dəfə bir müsabiqə elədim. Elədim deyəndə mən də jüridə oturmuşdum, uşaqlara kömək eləməyə başladım. Star və sən. O vaxt müğənniləri dəvət edirdik, rəhmətlik Rəhim də gəlib qoşulmuşdu. Hə, o layihədə, hə, bildim. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, bəli. Deməli, müğənnilərlə, tanınmış müğənnilərimizlə gənclərin duetlərini eləyirdik. Gəlmiş. Uşaqları hazırlayırdım, ikinci səs, Flora xanımıdır, mən idim, Oktay Rəcəbov, bir də Azər Mirzəyev. Hə, o vaxt, deməli, mən uşaqları hazırlayırdım ikinci səs, müğənni gəlirdi. Tanınmış müğənni, ulduzlarla gənclərin duetləri, Star və Sən, Ulduz və Sən belə bir şey idi. Çalışırdım oxusun, mən uşağı ikinci səsi hazırlayırdım, o müğənnilərimiz o qədər unison oxumağı öyrəniblər ki, bəli, toylarda, nə bilim, bizim xalq biraz gürcülər kimi deyirlər, unison oxumağı öyrənmiş. Polifonik oxumurlar, əsasən unison. Çox səsli oxuyurlar. Musiqi yoxdur. Biraz aydın olsun tamaşaçılarımıza da, eyni səs. Hə, eyni səs oxumurlar.
tanınmış müğənnilərimiz mahnını oxuyanda öz səsindən keçirdi artıq o ikinci səsin üstünə. Uşağı şeydir, uşaq çəkib aparırdı özlə, bilirsiniz. Ona görə, amma uşaqlarla sözsüz işləyirdim də bunlar o vaxt. Yəni demək istəyirsiniz ki, indi də bu pedaqoji fəaliyyətinizdə bu nüanslara çox fikir verirsiniz. Tək mən yox, indi bizdə gözəl müəllimlər var. Hamısı, mən necə deyim, bizdə vokal ansambl dərsi var. Tanıdığınız Nüşabəl Əskərli, gözəl dirijorumuz. Bəli. Nüşabənin sənəti əslində dirijorluqdur. Bəli, xor dirijorluğunu bitirib. Xor dirijorluğunu bitirib, özdə qırmızı diplomla mənim gözümün qabağında böyük orkestrə və xor dirijorluq eləyib. Gözümün qabağında 5 alıb. Bu, çox səsli musiqi keçir. Çox səsli musiqi keçir, öyrədir necə olmalı. Bunun işi odur. Mən də öyrədirəm cazı, popu, roku, Azərbaycan bəstəkarları, mahnılarını. Bunları yavaş-yavaş bu əlimizdən gələn eləyirik ki, qutarıb nəsə. İndi mən fikirləşirəm, mən neçə illərdə işləyirəmsə orada. Mən bir vaxt oturub fikirləşəndə ki, mənim 10 dənə mən kimi musiqini öyrənmiş və gələcəkdə kiməsə nəsə öyrədən tələbəm olacaqsa, mən çox sevinərdim. İntiqam, bilirsiniz, 10 nəfərdən ikisi, üçü də bu yolda yürüyürsə, bu da kardır. Bu da bizə xoşdur. Mən yüzlərdən 10-unu dedim. Hə, yəni yuvarlaqlaşdırsaq elədir də, ondan ikisi düşür də. Müsahat sinifimdə 12 nəfər var. Ən gözəl mahnılar deyəndə, bizim bu gözəl musiqiçilərimizi müşahidə ilə hal-hazırda neyi fəaliyyərdiniz? Xəya Mirzəzadədən Yadında mı? Ötən günlər. Ötən, yadında mı? Mahnı adlanır yadında mı? Bəli. Keçmişi yadımıza salırsan. Keçmişi yadımıza salır. Gələndən elə keçmişi yada salırsan. Bəli. Buyurun. İnşallah bundan sonra bir gələcəyə nəzər salarıq. Allah qorusun. İnşallah. Çatar mı?
çalasan da günü günə. Keçenleri ya da salak döne döne öten güne gün çatar mı çalasan da günü güne. Ne güzel, çok sağ olun, çok sağ olun. Aziz tamaşaçılar, ekspromt ifa idi, hele bir tanallığı dedi İntiqam müəllim bu musiqiçilərlə. Bax, sizin üçün ifa elədi bu gözəl mahnı. Gəlin əyləşək, biz davam eləyək söhbətimizə. Mən bəlkə deyirəm, bir dənə oxuyayım, necə bilirsiniz? Necə lazım? Olar mı? Qarşımdan azlanı yenə gülürsən, bilsən gülüşlərin nəyə bənzər, mən də savartım. Özün bilirsən, lale yarpağında şehə bənzəyir. Ben de samartırdım, özün bilirsən, lale yarpağında şehə bənzəyir. Cahan ki soğmayan bir vaxt çabadır, kuru dərə vamıdır gülmədən ölmək. Yazıq o şəxsə ki, qara qabağdır, nə qədər yaraşır insana gülmək. Nə gözəl yaraşır sizlərə gülmə. Sənin gülüşlərin ya səhərində hissimə fikrimə sanki rəng alır. Günkü gülüşlərin şeirlərin kırılmak bilmeyen bir ahenk alır. Ülke gülüşlerin şehirlerinden kırılmak bilmeyen bir ahenk alır. Senin gülüşlerin bir rüzgar kimi eserken arzumun gülü açılır. Gülse dudaklarım bu kızlar kimi ruhuma bir serin ışık saçılır. Cahan ki solmayan bir bahçe vardır, kuru dərə vamıdır gülmədən ölmək. Yazı qov çəksə ki, qara qabağdır, nə qədər yaraşır insana gülmək. Yazı qov çəksə ki, qara qabağdır, nə gözəl yaraşır sizlərə gülmək. Yazı qov çəksə ki, qara qabağdır, nə qədər yaraşır insana gülmək. Hə, dedim bu mahnın ardınca biraz belə pozitiv notlar olsun, pozitiv məqamlar olsun. Çünki Mikail Müşfiq poeziyası elədi ki, İntiqam, bunu çox gözəl bilirsən. Bu poeziyanı oxuyanda burada bir bədbinlik heç nə yoxdur. Gələcəyə baxış, baxmayaraq onun həyatı bax belə gətirib, onun repressiya qurbanlarından biri olub bir çox ziyalılarımız kimi 30-cu illərin sonlarında, 37-ci illərdə, amma istər-istəməz insanın çöhrəsində, qəlbində gülüş yaranır, üzündə bir təbəssüm yaranır. Əlişbər Tağıyevdə ruhu şad olsun, bu Mikail Müşfiqin sözlərinin tam belə açmasını verib orada, o notlarla, o belə deyim duyğularla. İlk ifaçı da dəyərli xalq artisti Elmira xanım Rəhimova olub bunun.
Flora xanım Kərimova da çox özünə məxsus gözəlliyi faylayıb. Mən də çalışdım bu yadındamıdan sonra həmin talanlıqda. Sən məni bir dinləyəsən. Elə yaxşıdır, əladır. Sən də yaxşı oxursan. Siz fikir verin, bizdən qabaq nə qədər ifaçılar olub. Hərdən musiqiçilərimizlə bir fikir mübadiləsi edirik. Nə yadda qalır? Təbii ki, doğru düzgün ifa öz yerində. Bizim köklərimizə əsaslanan ifa öz yerində, amma hər bir ifaçının özünə məxsusluğu olmalıdır. Yox, məhz budur yadda qalan eləyir ifaçını. Sizin pedaqoji fəaliyyətinizdə intiqam, bir tərəfdən bayaq fikir verirəm, oxuyursunuz tam kantanı olduğu kimi, bəstəkarın yazdığı kimi, bir tərəfdən də özünə məxsusluq. Bu uşaqlar, bu iki məqamın arasında təbii ki, siz bunu bir ifaçı kimi gözəl balanslaşdırırsınız. Bəs tələbələrə bunu aşılayanda və oradan geri dönüş olanda hansı nəticələriniz var? Hansı məqamları istəyərdiniz ki, bax, burada bizimlə bölüşəsiniz? Bəzən insanlar çaşa da bilir. Başqa bir yola da, axına da gedib çıxa bilir. Bilirsiniz, əvvəla çalışıram ki, kantanı dəqiq öyrənsinlər. Çünki bəstəkarın yazdığı melodiyanı oxumaq lazımdır. Amma heç kəsin manierası, yəni stili, stil qarışmıram. Tələbələrim kim hansı yolda istəyirsə, qoy özünü tapsın. Manieralar var burada, düzdür. Bəli, hər kəs özü istədiyi o. Çünki əgər tələbələr məni yamsılayacaqsa, tanımış müğənnilərimizi birisi, ikisi, beşi yamsılayacaqsa, o kimə lazımdır ki? Özü olmalıdır. Bəli, çox doğru. Valla mən bəziləri bəyənməyən elə müğənnilərimiz var ki, Azərbaycanda. Mən onu daha çox bəyənirəm. Niyə? Səbəbini demək istəyirəm. Buyurun. Məktəbi də yox. Amma belə dinləyib oxumağa başlayanda bilirsən ki, bu kimdir. Çox doğru. Və bunun öz yolu var. Amma müğənni var ki, gözəl səsi var, ali təhsili var. Amma oxuyur, hansısa müğənniyə özünü oxşadıb, ondan ayrıla da bilmir. Bilirsiniz, bu çox qəliz şeydir. Mən yenə deyirəm, sənətdə gərək özün olasan, bunun başqa yolu yoxdur. Bəli. Bütün mahnıları nə oxumuşamsa, xalq artistinin oxuduğu mahnını da oxusam, özüm kimi oxumuşam. Dediyim odur ki, məndən ötəri o müğənni, dahi müğənnidir, hər şey öz yerində, amma mən özüm kimi oxumaq istəmişəm hər şeyi. Yəni, italyanın oxuduğunda, italyanca oxuyanda da, bizim dilistanda, ingiliscədə olanda da, Birds flying high, you know how I feel. Sun in the sky, you know how I feel. Breeze drifting on by, you know how I feel. It's in your dawn, it's in your day, it's in your life. Bilirsiniz. Aha. Bunu indi bizə nəyin üstündə oxuduk? Demək istəyirəm ki, bunu oxuyan müğənnilər dünyada çoxdur. Bəli. Çoxdur. Hər kəs özü kimi oxuyur, amma mən yenə intiqam necə 40 ildə oxuyur, elə də oxumuşam onu. İntiqam müəllim, özünüz kimi oxuduğunuz mahnılardan birini bizim üçün indi hansını ifa eləyərdiniz? Öz repertuarınızdan, öz təbirinizdən. İtalyanca istəyirəm bir mamma oxuyum sizə. Onu da bütün dünyanın tanınmış müğənniləri oxuyub, Pavarotti-dən bu yana. Mən onu oxumuşam özüm kimi. Dinləyin də bəlkə bəyəndiniz. Felice perché ritorna da te, la mia canzone ti dice che è il più bel giorno per me. Mamma, son tanto felice di vivere lontano perché. Cerchi i miei ricchi
dor. Sente la voce tu manca, la ninna nanna d'allor. Oggi la testa tua bianca, lo voglio stringere il cuore. Mamma, solo per te la mia canzone vola. Mamma, sarai con me, tu non sarai più sola. Quanto di violo bene queste parole d'amore che ti Çox sağ olun İntiqam müəllim. Təşəkkür edirik. Sağ olun. Bu bizim Azərbaycan ifaçılarının mən çox zaman sual verirəm xalq musiqisi ifaçılarına da, müxtəlif janrlara da. Yeri gəldi, istəyirəm sizə də ünvanlayım bu sualı. Bu nədən irəli gəlir? Bizim ifaçılarımız dünyanın bir çox ölkələrinin mahnılarını istər notla olsun, bax sizin belə deyək, tədrisiniz kimi və yaxud sizin ifa tərziniz kimi istəyir elə qulaqdan eşitməklə də çox yaxın oxuyurlar. Ən azından o xalqa çox yaxın oxuyurlar bu mahnıları mı deyim, bu melodiyaları mı deyim. Bu nədən irəli gəlir? Valla birincisi bizim danışıq, söz danışıq formamız italyanlara daha yaxındır. Gözümü açandan evdə italyan musiqisi ilə böyümüşəm. Hı-hı. Mənim atam arxitektor idi, amma o qədər operalardan ariyalar, elə Neapolitan mahnıları oxuyurdu ki, uşaqlıqdan elə onları dinləyə-dinləyə böyümüşəm. Bəli. Mənə bu biraz yaxın olub. Millətimiz əvvəla çox muzikal millətdir. Hı-hı. Musiqi duyumu çox yüksəkdir, bəli. Çox qəbul eləyən millətdir, hər şeyi qəbul eləyir. Amma burada bir də yenə deyirəm ki, bizdə bir fərdi yanaşma var burada. Fərdi yanaşmadan başqa o tərbiyədən də çox şey aldı. Biz bayaq dediyim kimi ailələrdə Avropa musiqisini, Rus musiqisini o qədər çox dinləmişik ki, uşaqlıqdan doğmalaşıb bizə. Bizə bu çox doğmalaşıb. Mənə gəlir ki, İntiqam müəllim, burada bir əsrən sözünüzə müdaxilə edeyim. Mənə gəlir ki, burada ilk faktor dedi zaten dil olaraq da. Yəni Sovet dövründən misal çəkdinsə, Sovet dövründə bir çox respublikalar var idi və onların rusca danışığında müəyyən qüsurlar deməzdim, aksent olaraq hiss olunurdu. Amma biz azərbaycanlılar, belə deyək, burada rus təhsil almış insanlarda bu aksent hiss olunmurdu. Bu yəqin bizim torpaqdan irəli gəlir və yaxud musiqiyə yanaşmamız da musiqimizdən irəli gəlir. Bu kimi lütflar var bizdə. Bilirsiniz, mən başqa, indi mən 4 il var oncada işləmişəm. Bəli. 2 ildə Kiyevdə olmuşam, əskərlikdə Duxova orkestrinin solisti olmuşam. Nəfəsli orkestrin. Bəli, hə. Solisti olmuşam. Var oncada filarmoniyanın solisti olmuşam, estrada simfonik orkestrinin 20 yaşımdan 24 yaşıma kimi. Bəli. Biz yenə deyirəm, bakılıların da öz aksenti var. Amma biz danışanda, biz oxuyanda, bax indi müqayisə eləyək azərbaycanlının rusça oxumasını. Bəli. Və gürcünün rusça oxumasını. Çox böyük fərq var. Sosa Pavliyaşvili 60 ildir Moskvada yaşayır, yenə oxuduğu bilinir. Ki bu gürcü. Amma Polad Bülbüloğlu oxuyurdu. O zaman dövrdə. Polad Müslüm, Müslüm Magomayev özü, bəli. Hə, bunlar elə deyil ki, cavanlarımız da cavan deyəndə ki, vallahi məndən də yaşda böyükdür yəqin ki, Sərxan oxuyur Rusiyadadır. Hə. Gör necə gözəl oxuyur. Bu yaxınlarda qonağımız olmuşdu. Bəli. Necə gözəl oxuyur. Çox. Mən istəyirəm sözü verəyim musiqiyə. Yenə sizin repertuardan bir mahnı eşidək. Biraz o rokun o gözəlliyini hiss eləyək burada. Mən istəyirəm yenə elə siz deyən kimi özüm kimi oxuduğum. Hı-hı. Cem Karaca'dan, onun da atası Azərbaycanlı olub. Cem Karaca, bizim bəli. Tanışlığımızda olub. Bir az sizin təbiriniz oxşuyur ona, o R hərflərində. Bilmirəm, rockçularda var bu, ya necə? Mən İstanbul'da işləyirdim, dərs verirdim. Orada onun bəstələri də var, ha? Elə mahnı onun bəstəsidir. Bəstəsidir, ha? Onun atası Azərbaycanlıydı. Və qocalıq vaxt 99-2000-ci illərdə bir neçə dəfə çay içmişik, dostlarımız var idi.
müstəşar bilirsən nədir? Milli Eğitim Bakanlığının, yəni Təhsil Nazirinin müstəşarı birinci müavini. Bəli. O mənim dostum idi, oturduq çay içirdik, onu da çağırırdı. Mən bu yaxınlarda fikirləşdim, mən onun bir mahnısını istədim yazım. Lentə yazım. Yadıma düşdü, dedim qoy onun mahnısını. Amma özüm kimi oxumuşam da, istəsəz dinləyək. Çox gözəl olar, çox gözəl olar. Buyurun.
Çox sağ olun. Minnətdarıq sizə. Bax, bu mahnı oxuyursunuz. Çox gözəl bir, fərqli bir repertuarda. Türk musiqisi var burada, Türk roku var burada. Mən istərdim ki, hal-hazırda Azərbaycanda rokun vəziyyətindən danışaq. Çünki sizin sənətə gəldiyiniz illərdə, 80-in sonlarında, ortalarında, yox, bu rokdan danışıram da, bu rokdan bağlı bir neçə ifalar, bayaq söylədiniz o tufanla oynama və s. O illərdə belə deyək. İndi ondan qabaq var idi siz səhnədə, yeni başlamışdınız. Orada da fərqli rok ifaçıları vardı. Sümqayətin yuxu qrupu olsun. Cəsur oxuyurdu, salisti, yadımdadır. Xəzərin sahilində. Xəzərin sahilində, bax, bəli. Deməli, 80-ci illərdə bəli. Bakının istənilən klubunda 2 dənə rok qrup vardı. 2 dənə ən azı. Hər yerdə Simurg vardı, Ekspres vardı, nə bilim, Xicaz vardı, cürbəcür qruplar vardı. Bilməm, indi adları yadımdan çıxıb. Çox qrup vardı. Özdəki hamısı da canlı çalıb, canlı oxuyurdu. Özdə elə aparatura ilə oxunurdu ki, bəli. O vaxtın aparaturasını indi yadına salsaydınız bugünkü. Bəli. Yəni, çox aşağı səviyyəli. Çətinliklə də. Bəli. Belə deyək. Sonra 90-cı ildən sonra bu Bakı payızı. Bakı payızı 88, 89 sonra oldu Qızıl payız. Qızıl 90 payız oldu. 90. Qızıl payız 90 oldu. Bundan sonra gənc qrupları tanıtmağa başladılar və mən deyirəm o vaxt üçün üzə çıxan gənclərdən ən yaxşı qrup yuxu qrupu idi, salisti də Cəsur idi. Bəli. Xəzərin sahilində. Bilirsiniz mən niyə üçün dedim bunları? Siz indi rokçusuz, bu sahələ bilavasitə məşğul olmuşsunuz, təqib eləmişsiniz, bilirsiniz. Amma belə götürəndə efirlərdə bizim ümumiyyətlə ümumi bir baxış eləsək musiqimizə, biraz o illərdə, bu 90-cı illərdən sonra biraz bilirsiniz Azərbaycanımız üçün çox çətin illər oldu və s. və ilaxır. Biraz rok musiqisi bir balaca keçdi arxa plana. Ümumiyyətlə, musiqidə müəyyən boşluqlar yarandı. Yəqin rok musiqisində də bu. Yəni, mənim şəxsi görüşümdür. Mən izləyirdim. Amma indi baxırsan, İntiqam müəllim, çox gözəl rok ifaçıları var. Hətta milli musiqimizə əsaslanırlar. Bizim milli ifaçılarımızın mahnılarını götürürlər rok təbirində. Bu mənim çox xoşuma gəlir. Gözəldir, belə işlə də görürük. Hə, bu da bir inkişafdan xəbər verir. Bugünü siz xarakterizə etsəz və sabaha bir bu işin bilicisi kimi nəzər salsaq, hansı məqamları bizə söyləyərdiniz? Valla, birincisi mən fikirləşirəm, bizdə bugün oxunan qruplar, necə deyim, bayaq bir söhbət elədim, çalışmadılar ki, böyük diapazonlu qəşəng əsərlər oxusunlar. Aha. Çünki Maniyar. Rok böyük diapazon istəyir. İstəyir, amma bizdə mən baxıram da, heç kəsi şey eləmirəm, çox sağ olsunlar ki, oxuyurlar, qarşı çıxarırlar üzə, amma çalışırlar ki, çox böyük diapazon olmayan mahnıları düzdür, manera tapırlar, oxşadırlar, hər şey gözəldir. Amma necə deyim də, bir mahnının ki, oktava yarım diapazonu olmadı. Əgər yarım mahnının oktav... ya ifaçının? Mahnının deyirsiniz. Mahnının, mahnının deyirəm. Bəli. Mahnını oxuyur. İfaçının bəlkə də o iki oktava, oktava yarım səsi var. Amma bu yarım oktavalıq mahnını rock stilində oxuyursa... O effekt vermir deyirsiniz. Verir, cəmaatı daha rahat çatır, amma müğənninin diapazonu olmalıdır da, oxumalıdır. Necə yəni, mən bilmirəm, müğənninin iki oktava səsi olmalıdır. Mahnı oxumaq üçün ən azı oktava yarım səs lazımdır. Amma indi bizdə rahat olsun deyə bəziləri. Bəli. Belə yarım oktava, 5 not, 3 notluq mahnılar yazırlar. O da cəmaata daha tez çatır. Daha tez, roku demirəm. Daha heç rok demirəm. Hər hansı bir mahnı. Da cəmaata daha tez çatır. Çünki beynini artıq yükə salmaq istəmir heç kəs. Bəzən onlar da başa düşür. İstəyirəm məni. İntiqam bilirsiniz. Bəzən insanlar da biraz daha rahatlıq istəyir, daha qəlizdə. İndi görürsünüz da pop mahnıları 3 notun üzərində sözünüzə qüvvət qurulur. Şlager də ola bilir. Olur. Müəyyən bir qədər sevilir. Sonra bir keçir arxa plana. Bütün dünyada açığı bu belədir. Azərbaycanda bizdə axı biz görmüşdük ki, bəstəkarlarımız mahnı yazırdılar. Mahnı 3-4 hissədən ibarət olurdu. İkiyə gəlincə, nəqarətə gəlib çatınca. Bəli, bəli. Məsələn, zilinə qədər müəyyən etaplar var idi. Dəyişilirdi, gəlib çıxırdı. İndi ancaq ilə nəqarət də, bənd də, melodiyada hamısı demək olar ki, eyni şeydir, eyni yerdədir. Ona görə deyirəm, olsun, amma inkişaf eləyir, çox gözəl, eləsin. Yəni, dünya musiqisidir, dünyaya çıxmamız lazımdır. Bura qədər çətin olub. Ölkəmiz əvvəl Sovet hökumətinin nəzdindəydi, sonra da
müharibə illərimiz oldu, çətinliklər oldu, ölkədən kənara balaca bir ölkəyik. Amma indi bütün musiqilərə biz açığıq artıq. Bəli, kənara dünyaya çıxmalıyıq. Səhnələrdə də sözümüz demişik. Xalq musiqisində, estradada bu indi vaxtımızı istəmirəm alım. Biz çox istedadlı millətik. Bəli. Həddindən artıq istedadlı millətik, qabiliyyətli millətik. Yəni görən şeyi tez götürürük, tez qavrayırıq və inkişaf elətdiririk. Fikirləşirəm, mən istərdim ki, çox doğru deyirsiniz. Mən istərdim bu müqabildə gənclərimizə biraz həm yol verək, həm də gənclərimizə biraz o axtarışda olsunlar, bir novator olsunlar. O qəliblərdə işləmək aydındır, başa düşürəm. Bunlar dədə-babadan qoyulub, biz də bunları davam etdiririk, özə yüksək səviyyədə, akademik səviyyədə. Lap mən bunu deyərdim ki, olsun bu öz yerində. Amma yeni baxışlar olmağı, bütün dünyada mahnılara, musiqilərə bu saat fərqli yanaşmalar var. Mən də əvvəllər biraz daha konservativ düşünürdüm, amma görürəm ki, yox, müəyyən inkişaf üçün müəyyən o yolları gedib, lap səhv də olsa getmək lazımdır. İndi səhv olar, böyülər onlara deyər, onlar da nəsib qismətini götürərlər. Hər halda bu çox geniş mövzudur, çox uzun bir mövzudur. Mən təşəkkür eləyirəm ki, mən intiqam qardaşıma təşəkkür eləmək istəyirəm, bütün musiqiçilərə təşəkkür eləmək istəyirəm. Atası mənim tələbə yoldaşım olub. Hüseyn Bakılı, ruhu şad olsun. Bakılı, Allah rəhmət eləsin. Biz oyla bir yerdə Moskvada 87-ci ildə beynəlxalq müsabiqə udmuşuq. Arşın Mallan tamaşasında Sultan bəy idi. Halal olsun Süleyman. Bəli. Gözəl də qarmon ifaçısı idi. Gözəl musiqçidir. Mən özüm də Hüseyn müəllimdən işləmişəm, Zeynəb xanımın ansamblında 90-cı illərin əvvəllərində. Ruhu şad olsun. Allah rəhmət eləsin. Sizə minnətdarıq ki, proqramımıza gəldin. Sağ olun. Öz görüşlərinizi söylədin, öz fikirlərinizi söylədin. Minnətdarım, təşəkkür eləyirəm. Amma mən hər zaman deyirəm, ən böyük təşəkkürlərimiz bizim tamaşaçılarımızadır ki, o gözəl vaxtını bizə ayırırlar. Bizi seyr eləyirlər. Mən də bütün, bax bu gözəl musiqiçilərimizin adından, burada mən çalışan de bütün heyət adından minnətdarım onlara. Çox sağ olun. Bugünlük Danışır musiqi burada sona çatdı, amma biz musiqi ilə başladıq, musiqi ilə də proqramımızı nöqtələyək. İndi nə oxuyacaq, özünüz görəcəksiniz. Gəlir.
Günaydın.